Salam, hər vaxtın xeyir olsun. Beləcəklə yeni bir torpaq sahəsi satışa çıxıb. Onun üçün 31 metrəyədir. 4 sotdan ibarət torpaqdır. Gözəl bir yerdə yerləşir. Bağda meyvə ağaçları əkilib. Suyu, kanalizasiyası, qazı, işığı, sənədi qaydasında. Həyətin yarı hissəsini durub, ev sahibi verir, satır. Qiyməti, hər sotun qiyməti 10.000 manatdan qoyulub. Son qiyməti maraqlamaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın. Biz ətraflı məlumat verərik. Çox gözəl bir yerdə yerləşir. Əgər sizin də eviniz, torpağınız, mülkünüz varsa satmaq istəyirsinizsə, bizim qeyd olunan nömrə ilə əlaqə saxlayın. Biz bu işdə sizə yardımçı olarıq. Sağ olun, o qədər.